Tanınmış aktyor Ramiz Hüseynzadə vəfat edib. Bu haqda onun dostu Arzu Abdulova sosial şəbəkədə məlumat verib. İlkin məlumata görə aktyor insult keçirib və anidən vəfat edib. Qeyd edək ki, 42 yaşlı Ramiz Hüseynzadə Bakıda anadan olub. Müxtəlif televiziya kanallarında müəllif, aparıcı və prodüser olaraq çalışıb. Taksi verilişinin prodüseri, Tək Səbir verilişinin baş prodüseri, Arı Şov verilişinin yaradıcısı və aparıcısı olub.